Yaylaq mövsümü yekunlaşır. Arıçılıq təsərrüfatları Kəlbəcər yaylaqlarından qışlama üçün Aran bölgəsinə köçürlər. Ümumiyyətlə, mövsümdə Kəlbəcərdə iki analı pətəklərdən arı ailəsi başına 180 kg bal süzdür. İşğaldan azad edilən Kəlbəcər və Laçın yaylaqlarında mövsüm tam yekunlaşıb. Yaylaqlara köç etmiş qoyunçuluq təsərrüfatlarının ardınca arıçılıq təsərrüfatları da Aran bölgəsinə qayıtmağa başlayıblar. Uzun illərdən sonra arı ailələrini doğma yaylaqlara aparmaq imkanı qazanan Kəlbəcərli fermerlər nəticələrdən çox razıdırlar. Arıçı Sabir Mustafayev deyir ki, yaylaqların zəngin bitki örtüyü məhsuldarlığa müsbət təsir göstərib. Bu ilki məhsuldarlığımız hər ailəsinə görə 50 kiloqram oldu. İki analı sistemlər var. O iki analı sistemlərdə bizim orta məhsullarımız hər arı ailəsində 180 kiloqram oldu. Bəzi üçün bu fantastik olar, amma biz hər süzümdə hər iki analı arıdan 40 dənə ramka çıxardırdıq süzümə. 40 ramkanın hərəsinin orta 2 kilodan hesablayanda bir arı ailəsində 80 kilo edirdi. Vahid Məmmədov da bu il pilot layihə çərçivəsində arılarını Kəlbəcər yaylaqlarına ilk aparan arıçılardandır. Onun təsərrüfatında da bu il çox yüksək məhsuldarlıq əldə olunub. Biz Kəlbəcərə gələrkən ən güclü arı ailələrimizi gətirdik və ortalama məndə məhsuldarlıq 50 kiloqram oldu. Yəni, arıçılarımıza tövsiyəm budur ki, arıçılarımız sezona gələrkən güclü ailələrindən sezona gəlsinlər və məhsullar sortlarla, seleksiya olunmuş sortlarla işləsinlər, güclü ailələri məhsula gətsinlər və cavan analarla işləsinlər. Pilot layihə çərçivəsində Kəlbəcər yaylaqlarına köçürülmüş 3537 arı ailəsi və 59 təsərrüfat üzrə monitorinqlər başa çatıbdır və artıq arıçılıq təsərrüfatlarının təxminən 60% artıq Aran bölgəsinə köç ediblər, Kəlbəcər yaylaqlarını artıq tərk ediblər və hazırda olduğumuz təsərrüfatlarda son arıların qışlamaya hazırlıq işləri gedir, dərmanlama prosesi gedir və ümumi monitorinqlərin nəticələri gözlədiyimizdən artıq oldu. Nazirlik rəsmisinin sözlərinə görə həm qoyunçuluq, həm də arıçılıq təsərrüfatlarının Kəlbəcər yaylaqlarına köçürülməsi azad olunmuş ərazilərə qayıdışın ilk mərhələlərindən biridir.